Ukraynanın paytaxtı Kiyevdə İstəklilər Koalisiyası adlı tədbir keçirilir. Avropa ölkələrinin liderləri bu çərçivədə Kiyevə üz tutublar. Fransa prezidenti Emmanuel Macron, Ukrayna lideri Vladimir Zelenski və başqa siyasətçilər nümayişə qatılıblar. Sözü gedən anları əks etdirən şəkil diqqət çəkib. Deyək ki, Macronla Zelenski söhbət edərkən arxa fonda 3 rəngli bayrağımız kadrda əks edilib. Ermənistan ordusuna çağırış üçün yaş həddinin artırılması ideyası ciddi kadr çatışmazlığından məlumat verir və bu kəsir hakimiyyətin zərərli siyasəti ilə daha da ağırlaşır. Turkistan az məlumat verir ki, bu sözləri Sputnik Ermənistana hərbi ekspert ehtiyatda olan polkovnik Ayk Naypetyan Mülki Müqavilə Partiyasından olan deputat Ayk Sərkisyanın hərbi xidmət üçün maksimum yaş həddinin 27-dən 37-yə qaldırılması təklifi haqda danışarkən bildirib. Hakimiyyət Ermənistanın silahlı qüvvələrini ləğv etmək vəsvəsini qarşısına məqsəd qoyub, amma bunu gizli şəkildə yavaş-yavaş yerinə yetirəcək. Bəs ləğv etmək üçün nə lazımdır? Faktiki olaraq müharibə vəziyyətində olan ölkədə sosial bərabərsizlik və sosial ayrı-seçkilik daha da şiddətlənməlidir. Varlıların övladları ordudan xilas ola bilər, amma kasıbların övladları xidmət etməlidir. Ermənistan hakimiyyəti sözün əsl mənasında fəhləkəndli ordusu yaradı, ekspert vurğulayıb. Naypetyan hələ 2023-cü ildə qəbul olunmuş qanunu xatırladıb. Əmin qanuna görə ordudan yayınan vətəndaşlar 27 yaşdan sonra Ermənistana qayıda bilər və 12 ay xidmət edib. 2,5 milyon dram altı 2000 dollar ödəyərsə təqibdən azad ola bilərlər. Digər variantlar altı ay xidmət 5 milyon dram 12, 4000 dollar, 1 ay xidmət 1 milyon dram 4, 8000 dollar və ya xidmət etmədən 1,5 milyon dram ödəməkdir. Ekspertin fikrincə orduda ciddi çağırışçı çatışmazlığının olduğu göz qabağındadır və bu səbəbdən çağırış yaşının artırılmasını təklif edirlər.